Salam, Qıvrarın podkastına xoş gəldiniz. Mən Ömər Məmməd. Bugünkü qonağımız Riza Abbasaydı. Riza, zəhmət olmasa özünü təqdim edərsən. Salam, xoş gördüm. Mən Riza, 22 yaşım var, universitet tələbəsiyəm və bugünkü podkast mövzusunun qonağıyam. Çox sağ ol Riza. Bizim bugünkü mövzumuz və seksualılıq haqqında məlumatlıq, miflərin və yanlış fikirlərin dağıdılmasıdır. Biz isə istədim ki, ilk sualla başlayım. Aseksuallıq nədir? və subaylıqdan yaxud cinsə əlaqədən çəkinmədən nə ilə fərqlənir? Seksual spektrum deyəndə biz alloseksual, aseksual və onun aralığında olan spektrum, grey aseksualları nəzərdə tuturuq. Seksual deyəndə seksual cazibətmə Başımız yambaqda, köçəkdə çox pas səviyyədə yaşayan insanlar nəzərdə tutulur. Seksuallığın qında çoxlu miflər var. Onun başında gələn məsələn, aseksuallar subaydırlar, aseksuallar bakirdirlər, bakirdirlər və s. kimi ifadələr səsləndirilir. Bunun başında ən çox qeyd edilirlər ki, aseksuallar subay olmaq üçün və ya da subay özlərinin subay saxlamaq üçün, evlənməmək üçün və s. layə özünə belə bir seçirlər, ifadə tərzi seçirlər bu təbii ki səhvdir çünki aseksual olub evli olan, həmçinin sevgilisi olan, partnyoru olan qaydədə qədər şəxslər var. Bu o deməkdir ki, yəni aseksuallığın bizim mədəni statusumuza heç bir təyidatı yoxdur. Cinsi əlaqədən çəkinmədən fərqi yoxdur çünki bu cinsi əlaqədən çəkinmək deyil. Aseksuallıq qeyd etdiyimiz kimi seksual, seksual cəzibətimənin olmamasıdır. Bu da o deməkdir ki, yəni Seks elə bilərlər. Seks eləməyə də heç bir qadağa və s. ilə də hər hansısa bir din üçün, inanczları üçün, hər hansısa bir əxlaq normativlərinə görə və yaxud da mentalitetə görə onlar seks etməlidirlər deyə bilməri. Onlar seksual cəzvetməyə başlamırlar. Yəni birisinin görəndə Cazibətmək e, bir neçə növü var. Məsələn, romantik cazibətmə, estetik cazibətmə və o cümlədən seksual cazibətmə. Seksual cazibətmə deyəndə biz bu nəzərdə tuturuq ki, bir insan bir insanı görür və onunla seks, belə deyək ki, seks eləmək və əsasən də penetrasiyanı ə, nəzərdə tutaraq onunla penetrasiya xəyalları qurur, belə deyək ki, yəni onunla penetrativ bir münasibətə girmək istəyir. Amma seksual fərdlər ö, bunu demirlər. Yəni əksər seksual fərd özünü identifikasiya edəndə deyir ki, mən və penetrasiyanın olmağını istəmirəm. Təbii ki, burada ə, ön sevişmə məsələsi də var. Bəzi fərdlər ön sevişməni 80-ə aid edir, bəzi fərdlər aid etmirlər. O cümlədən penetrasiyanı da aid edənlər var. Əksəriyyəti 80-ə aid edirlər. Burada fikirlər müxtəlifdir və burada əsas biz indeksallığa baxırıq. Çünki hər kəsin özünə məxsus fikirləri var və aseksuallər də qeyd edirlər ki, güt seks aktında, dərto spinetrasiya aktını e, etmək istəmirik. Buna bir istəyimiz yoxdur. Yəni hansısa bir səbəbdən, məsələn, atıram İslam dinində bu qadağadır, zinadır, günahdır deyə biz bunu etməməzliyik eləmirik. Bu səbəbdən eləmirik. Və yaxud da bizim ə, evlənməliyik, ə, ondan sonra seks eləyə bilərik. Bunun üçün də elə verilirik. Və ona görə özlərini ömrü boyu subay saxlamırlar. Yəni belə bir anlayış yoxdur. Ona görə də insanlar bunu çox oxuya bilmirlər ki, seksual spektrum, ə, seksual cazibətmə deyəndə bu fərdin özündən gələn bir şeydir. Hər hansısa bir əks təsir və yaxud da kənardan olan qadağalarla təsirlənən bir şey deyil. Təşəkkür edirik Rıza. Rıza. Burada aseksualluq haqqında ümumi inanılan və yanlış olan bir neçə nüansı da vurğuladı. Mən istərdim bu ə, başqa bir sual verim. Rıza bilir ki, icmada ə, ən böyük çıxışı olan resurslardan biri də mediyadır və cəmiyyətdir. Mediyada və cəmiyyətdə aseksualluğun görünürlüyünün, təmsilçiliyinin az olması seksual fərdlərin şəxsiyyətinə və onların qəbullanmasına nə kimi mənfi təsirlər göstərir? Çox yaxşı sualdır. Təbii ki, mənimdə təsirləri çoxdur. Məsələn, mən öz təcrübəminə bölüşmək istəyirəm. Mən özümü qrey aseksual olaraq identifikasiya edirəm. Yəni mən aloseksual və aseksual arasında kök spektrumda yerləşirəm. Həmçinin də özümə Demseksual da deyə deyirəm. Demseksual deyəndə biz əsasən bu nəzərdə tuturuq ki, romantik cazibətmə və ya da dig digər cazibətmələrdən, yəni seksual cazibətmə xaricində ə, duyduğumuz insanla daha uzun müddət bir-birimizi tanıdıqdan sonra, bağlandıqdan sonra seksual cazibətmənin ortaya çıxmasıdır və seks aktına, belə deyə penetrasiyaya daha dəqiq desə penetrasiyaya ə okey verməyidir. Bunun nəzərdə tutaq ki, mediada görünürlüyünün olmaması, burada həmçinin aseksual fərdlərin ümumiyyətlə özünü kəşf edə bilməməsi ilə əlaqəli idi. Bununla da bağlı bir təcrübəm bölüşəcəm. Təəssür etsin ki, mən ilk sevgilim münasibətimdə çox travma almışdım. Mənim sevgilim alloseksual idi və mən qriaseksual idim. Təbii ki, mən o zamanlar qriaseksual olduğumu bilmirdim. Və biz onunla bir müddət keçdikdən sonra seks aktı seksaktına girmək istədik və ə, belə deyək ki oral sekssin arasında mən bunu eləyə bilmədiyimi eləyə bilməmək deməyim bu səhv çıxır. Çimdən bir şey ə, gəlir ki mən bunu eləmək istəmirəm. Bu mənada bilməmək deyirəm. Yəni seks eləyə bilməmək ya, seksuallıqdır deməyirəm onu. Ə, i̇çimdə belə bir hiss var idi ki mən bunu eləmək istəmirəm, yəni. Və bunu eləmədiyim üçün mənim sevgilim məndən ayrılmışdı və bizim münasibətimiz beləliklə sonlanmışdı. Bu mənim üçün çox böyük travma idi. Mənim ümumiyyətlə qriyaseksual olduğumla bağlı bir təsəvvürüm yox idi və bir məlumat ola biləcəyim bir mənbədə yox idi. Xüsusilə də Azərbaycanda belə bir mənbə yox idi. Və buna görə də mən başladım özümə daha çox travma verməyə və mən düşündüm ki, mən seksi öyrənməsəm, seks qıtına girməyi, penetrasiya etməyi və bunu həqiqətən içimdə hiss elər e etməyi öyrənməsəm və ya da istəməsəm Mən ömrü boyunca tək qalacam. Bu mənim üçün çox böyük bir travma idi və mən başladım bir neçə şəxsdə ə, seks aktına. Bildiyiniz, gedirdim, deyirdim ki, biz səninlə seks eləyəm, mən seksi öyrənməliyəm. Amma getdi, o vaxt edə bilirdim ki, mən seks eləməyi bacarmıram və ya da bilmirəm. Hə, öyrənməyə çalışırdım və bu müddətdə başa düşdüm ki, təbii ki onlarla uğurla heç bir şey olmadı, çünki mən qeyri-seksualam və mənim içimdən gələn bir istəmirəm deyə adıqsı nadirəm, bəzi, bəzi zamanlar istəmirəm, bəzi zamanlar istəmirəm, amma bu çox nadir olduğu üçün və əksər vaxtda bu ə, təcrübələri paylaşdığım insanlarla istəmədiyim vaxtlara uyğunlaşdığı üçün ona görə də mənim üçün çox travma gördü və mən gördüm ki, mən bunu istəmirəm. Belə belə anladım ki, mən əslində, ə, yəni qriyaseksuallam, özümə aydınlaşdırdım. Gördüm ki, mən qriyaseksuallam, bunu çox xarici mənbələrdən məlumat aldım. Ə, mənbə adı vermək istəyirəm. Aven adında bir mənbə var və mən Azərbaycanda heç bir resurs mənbəy görmürdüm. Bu da düşünürəm ki, mənim kimi bir çox ə, seksual və qriyaseksual bu spektrumda olan insanlar üçün kifayət qədər travmatizə edicidir. Çünki biz özümüzü haqqında suallarımız var və ən əsas məsələdə ölkəmizdəki psixoloqlar, psixoterapevtlər və hətta seksuoloqlar da bu məsələdə o qədər də kifayət qədər məlumatlı deyillər. Həmçinin biz hər halda bir gender və ya da seksual orientasiya və ya da LGBTQ+ hər halda bir məlimlərə qoşulduğumuz zaman aseksuallar haqqında demək olar ki danışılmır. Birəsək suallar haqqında danışılır və buna görə də biz çox vaxt məlumatsızlıqdan özümüzü keşf eləyəndə səhv yollara və bizə daha çox travma eləyəcək yollara baş vururuq və bu təbii ki çox təsirli olsun ki, bizim üçün ziyanlı və pis xatirələr başdır. Çox sağ olunuza. Xüsusən söhbət əsnasında Um, əzəlikə çıx etmək üçün mənbələrdən danışdım. İstəyərdim, ə, deyəsən ki, öz kimliyini müəyyənləşdirməyə çalışan və dəstək şəbəkələrinin mövcud olduğunu bizimlə də paylaşa bilərsənmi? Çox yaxşı sualdır. Azərbaycanda təəssüflər olsun ki, belə yaxşı resurs, yəni canlı resurs, insan olaraq, mütəxəssis olaraq çıxıb da bilmirəm. Burada danışdığımız mütəxəssis bu nəzərdə tutmuruq ki, a, mən getdim, aseksual idim, mütəxəssisin yanına çıxdım, aloseksual oldum. Bu nəzərdə tutmuruq. Terapiya nəzərdə tutmuruq. Sadəcə hər birimiz bilirik ki, Azərbaycan odlar yurdudur və hər birimiz müttəq şəkildə sekslə qarşı seksual istismara məruz qalırıq və düşünürəm ki, aseksual fərdlər bununla səra eh travmatizolurlar, travmaya aşağıırlar bu mövzulardan və onların ən başlıca bu yaşadıkları travmalara görə və sonra təbii ki, özlərini kəşf edib qəbul etməklərinə görə Ə, öz iç səslərini daha yaxşı dinləyib özlərini fərqində olmaqlarına görə mütəxəssis lazımdır. Təəssür olsun ki, Azərbaycanda belə mütəxəssis çox görə bilmirəm. 1-2 mütəxəssis tanıyıram və onlar da çox qətırlar. Yəni düşünürəm ki, deyirəm ki, gələcəkdə daha çox olar. Xarici mənbələrdə isə AVEN çox yaxşıdır. Həqiqətən də həm seksual cazibətmə olsun, həm ümiyyətlə aseksual fərdlərin təcrübələri və həmçinin sualları Siz sonra daxil olub, ə, düzdür, razıyam, ingilis dilində suallar vermək lazımdır. Amma inanıram ki, günə ki ə, imkanlardan faydalanaraq biz translatorlardan və sair istifadə edə bilərik. Orda öz təcrübələrini, öz təcrübələrimizi bölüşə bilərik və həmçinin də başqa təcrübələri olan insanların bölüşdiklərindən faydalanıb bilərik. Çox sağ olun. Aseksual fərdlərin öz münasibətlərində partneri ilə yaxud ə, digər icmayla, digər şəxslə üzləşdiyi ən böyük çətinliklər hansılardır və bunu həll etmək üçün onlar nə edə bilərlər? Və yenə çox yaxşı sualdır və ən çox da belə deyim, əziyyət çəkdiyimiz yerdir bura. Məsələn, mən hər hansısa bir filirtimlə tanış olanda ə, ən birinci sual mənə bu olur ki, aktivsən yoxsa passivsən? Yoxsa universalsən ya da saitsan? Məsələn, mən düşünürəm ki, aseksual bir fərd, biaseksual bir fərd belə deyək, seksdən danışmaq istəmir. Seks aktiv və ya penetrasiyona maraqlı gəlmirdiyə və bunlar da seks rolları olduğu üçün və düşünürəm ki, bizdə ümumiyyətlə tanışlıqda problemlər var, problemlitik çıxmış mövzular. Aseksuallarla olan tanışlıqda ekstra bir görürəm, bunu dərin görürəm, dərinə yaşayırıq. Ən azından öz adımdan danışsam və görürəm ki, yəni bu suallarla gəlirlər və qeyd eləyirəm ki, mən Seks mənə maraqlı deyil və buna görə də qeyd eləmək qeyd eləyirəm ki, mənə bu sualları vermə. Və o insan mənə verdiyi digər sual budur ki, həyatında heç olmuşanmı? Yəni həyatında heç sekseləmisənmi? Buna da bir vurğu qeyd eləmək istəyirəm ki, aseksual fərdlər o demək deyil ki, seks eləyə bilməzlər. Mənim öz təcrübəmdən də bölüşdüyüm kimi, travmatize olduğum üçün və özümü qəbullandırmaq üçün və yaxud da sevilməməyə qorxusun, o qorxu olduğu üçün Mən gedirdim, seksi bildiyiniz dırnaq arası öyrənməyə çalışırdım. Məsələn, bu mənim seks haqqında girməyə cavab göstərdiyimi proza verir. Amma bu o demək deyil ki, mən artıq seksual deyiləm və yaxud da qeyri-seksual deyiləm. Amma bizdə belə bir anlaş var ki, insanlar həyatında bir dəfə seks eləmsənsə, ömrü boyunca seks eləməlsən, heç bunu sorğulamırlar, niyə eliyib, nə üçün eliyib, sənin Çünki bunu mən əslində demək məcburiyyətində də deyiləm. Mən öz travmalarımı bölüşməyə məcburiyyətində deyiləm onlarla, yəni tanış olduğum şəxslərlə. Amma onlar bu səhvü üzərində görürlər ki, sən bir dəfə olmuşsansa, sən yenidən ola bilərsən, olmalısan və ya hətta belə bir fikir var ki, ən böyük mif budur ki, onlar sənə həz verə bilməyiblər, bəlkə mən sənə daha yaxşı həz verəcəm və bu sənin xoşuna gələcək. Bu çox yəni özlərinin egoalarını tatmin eləmək və özlərinin çox yaxşı Allah seks halluqlarını bir göstərə biləcəklərini və seks mühitində qıcıllarını və təcrübələrini mənə göstərə biləcəklərini qeyd edirlər və bu təbii ki çox toksikdir çünki mən qeyd edirəm ki bu təcrübəyə əsaslı bir şey deyil. Mən bunu istəmirəm. Hətta mən bunu sınmamışam ona rəğmən istəmirəm. Amma onlar bunu anlamırlar və təbii ki bir e, digər məsələ də var ki, naz etdiyimi düşünürlər. Onlar fikirləşirlər ki, mən özümü ə də narası, biraz səfi ifadədir bu, amma ağlıma heçə gəlmədi, heç bunu qeyd edəcəm. Ağırdan satıram, yəni özümü naz eləyirəm və elə aparıram ki, mən əslində istəyirəm, amma mən istəyirəm ki, mənim arxamca qadınsı mənə daha çox arzulasın deyə belə bir taktikadan istifadə edirəm. Bu təbii ki çox yanlışdır. Mən həqiqətən istəmədiyim üçün edirəm. Mən düşünürəm ki, bizim kommunikasiya probleminin olması əlbəttə ki razıyam ki, aseksual fərdləri görmədikləri üçün, anlamadıkları üçün də və Onunla əlavə olaraq da insan olaraq bir-birimizdə onların belə deyim mənimlə və yaxud da mənim kimi olan fərdlə empatiya qura bilmədikləri üçün belə bir vəziyyətin ortaya çıxdığını görürəm və təəssür edirəm ki, azərbaycanlı insanlar seksaddcılığı çəkirlər deyə əsasən Bu anda bu təbii ki normaldır. Mən sex positive yanaşıram. Bunu da qeyd eləmək istirəm ki, sex positive o demək deyil ki, mən aseksual ola bilərəm, amma bu o demək deyil ki, seksmərhücə anormal bir şeydir. Seks tamamilə normal bir şeydir və insanların bir çox insanın, xüsürə də aloseksual insanların həyatının bir parçasıdır. Onlar elə düşünürlər ki, mən sex positive deyiləm, seksə qarşıyam və buna görə də onlarla belə danışıram bu təbii ki belə deyil və düşünürəm ki insanlar bir-birlərinə daha yaxşı kommunikasiya qursalar bu problemlər aradan qalxa bilər və insanların əksəriyyəti burada da əlavə bir problem var ki, öz sərhədlərini, öz fikirlərini açıq-aydın ifadə edəmedikləri üçün mənim kimi və hətta mənim timsalı digər yoldaşların öz sərhədlərini, fikirlərini ən sistemli açıq bəyan etdikləri üçün onları anlaya bilmirlər. Burada də əslində bir növ məsələ o demək deyil ki, aseksuallığı bilmirlər deyə belələr. Onlar əslində özlərini bilmirlər, özlərinin yanaşmalarını belə fərqində deyillər deyə belə problemlərlə qarşılaşır və seks azlığı çəkilən bir ölkədə olur deyə bu məsələlər daha belə əksiz daha aydın nəzərə çarpar deyə düşünürəm. Yəni də belə bir gözlənti var ki, aseksual fərdlər ancaq digər başqa bir aseksual fərdlə münasibətdə olmalıdırlar, çünki onlar istək sistemidirlər, zaten onlar onların arasında seks aktu olmayacaq və bir-birini qəna eləyərlər də belə deyək. Və istəyirdim ki, burada tək aseksual fərdlərin iştirak etdiyi münasibətlərdə yox, digər münasibətlərdə də ə, razılığın və ünsiyyətin əhəmiyyətini bir daha vurğulayaq. Çox sağ ol, sən də bunu yaxşı vurğuladın ə belə bir sual vermək istərdim ki, ister queer icmada, ister də digər geniş icmalar daxilində aseksuallığın daha çox bəsa düşülməsi və qəbul edilməsini hansı alətlərdən istifadə edərək biz gücləndirə bilərik? Hansı resurslarımız var ki, biz bunlarla aseksual fərqləri, aseksual görünürlülüyünü artıra bilərik? Embassuda ilə bu podkastın əçox məncə ilk addım olacaq. Bundan əvvəl də bir neçə addım olmuşdu, amma düşünürəm ki, yəni bu addımlar artdıqca biz öz könüllülüyümüzü, təsana biliciliyi və özümüz haqqında ə, kütləvi informasiya mənbələrində olan yalançı məlumat kilidindən deyil də həqiqətən düzgün və bizim öz səmimi öz fikirlərimizi, öz məlumatlarımızı bölüşə biləcəyik, öz təcrübələrimizi bölüşə biləcəyik. Buna görə düşünürəm ki, məsələn Ə, hər hansısa bir sayt aça bilərlər, sosial mediada daha aktiv iştirak edə bilərlər. Məsələn, təlimlər ola bilər. Məsələn, gender və seksual ə, orientasiya təlimlərində artıq aseksuallara daha çox yer verə bilərlər. Həmçinin aseksuallarla işləməyə, ə, belə də aseksual mövzularını da ələ almağa maraqlı olan sosial işçiləri, psixoterapevtləri, psixoloqları, seksuoloqları bu prosesə cəlb edə bilərlər. Onların axtarışına çıxa bilərlər ki, ə, kimlər bu mövzuda, bu mövzuya hakimdir və nə qədər məhəmməd məlumatlıdır və bu məlumatı nə qədər ötürə bilər, bunları kəşf edə bilərik və təbii ki, bizim kimi görünür fərdlər də öz fikirlərini bölüşərək ən azından belə deyək, isti bir ə, yuva ola bilərik, bir-birimizə isti bir ocaq ola bilərik ki, bir-birimizin belə deyək, yaşadığıları, təcrübələri daha də, ə, səmimi bir şəkildə bir-birimizə çatdıraq, anlayaq və yeni-yeni dostlar qazanaraq bir-birimizi bu şəkildə ötürüb bu məlumat kirliliyini aradan qaldıra bilərik. Biz də bildiyimiz kimi bizim təhsil sistemimizdə ümumi seksist question yoxdur ə, və bizim icma təşərrüfkü ki, öz kimliklərini, gender kimliklərini, seksual orientasiyalarını dərk etmədən bölürlər. Hansı ki, bu, bu bizim təhsil sistemimizdə olmalıdır və biz artıq məktəbi qurtaranda hətta qurtarmamış öz kimliyimiz haqqında məlumata sahib olmalıyıq. Yaxşı, bəs biz gələcəyə baxsaq, qeyseksualluq haqqında məlumatlılığı təhsil səhiyyə, siyasətin formalaşmasında təşvik etmək üçün hansı addımlar atsa bilərik? Və bu addımlardan sonra seksual icma daxil bütün populyasiya necə yararlana bilər bu təşviqdən, bu inklüzivlikdən? Çox gözəl sualdır. Buna belə cavab verə bilərəm ki, biz bilirik ki, bizdə belədir ki, bu mövzularda çox məlumatlılıq yoxdur, qeyd etdiyin kimi və mən düşünürəm ki, sex education-ü təylə uşaqlıqdan başlamalıdır. İlk öncə evdə, təbii ki, sonra bağçaya gedirsə bağçada, məktəbə gedirsə məktəbə və məktəbdə və bu şəkildə başlamalıdır və orada təbii ki, aseksualları da yer verməlidir. Ümumiyyətlə bizdə seks anlayışı nədir? İnsanlar niyə də seks deyəndə nə başa düşürlər? Bunu izah etməli. Təbii ki, bu individualdır əvvəldə də qeyd elədim kimi amma ə, belə deyək yanlış təsəvvürlər məsələn razılıq məsələsini öyrətmək lazımdır, öyrənmək lazımdır və paylaşmaq lazımdır. İnsanlar bir-birinin açıq münasiyyətə girə bilməyə öyrənmədlər və bu əlbəttə ki təhsil sisteminə göstəcəq və təbii ki səhiyyə sistemində burda müəyyən qədər rolu var. Ə, məsələn biz bilirik ki səhiyyə sistemində aseksual fərdlər gedəndə onlara çox böyük diskriminasiya olur. Hanski biz bunu bilirik ki bir icma da çox yaşayır bunu. Məsələn, onlar düşünürlər ki, onlarda hormonal disbalans var. Məsələn, belə bir tibdə belə bir şey yoxdur bildiyim qədər inan və amma buna rəğmən, buna rəğmən onlar dirəşirlər və görürlər ki, hər bütün hormonal səviyyələr vəsaitə hər şey yerliyindədir. Onlar reproduktiv olaraq sağlamdılar. Məsələn, belə bir miflər var ki, onlar düşünürlər ki, aseksual erkək bir fərd ereksiya ola bilmir dəvət edirlər ki, aseksual dişi bir fər, belə deyə vaginası olan bir fət, vaginizmi var deyə 80-ə girmək istəyir. Məsələn, aseksuallığı buna əlaqələndirirlər. Halbuki bunlar fiziki məsələlərdir və belə deyək ki, aseksualluq fiziki fiziki ilə bağlı bir məsələ deyil. Bu tamamilə insanın öz içindən gələn hisslərlə bağlı bir məsələdir. Əgər təhsil və səhiyyə sistemi bir yerdə işləyib bu məlumat kimliklərini aradan qaldıra bilsə, biz belə problemlərlə məncə qarşılaşmayacağıq. Ə də təbii ki, bizdə ümumiyyətlə belə bir məsələ var ki, insanlar ümumiyyətlə seksual cəzb etmə nədir bilmirlər, libido nədir bilmirlər. Masturbasiya nədir, bilmirlər. Seks nədir, bilmirlər. Məsələn, libido ilə seksual zəhsəbə bir-birinə çox qarışdırılır. Mən bunu partnyorlarımda da, flörtlərimdə də görürdüm ki, onlarla münasibət qıranda onlar elə başa düşürlər ki, mən aseksuallamsa mən ereksiya ola bilmirəm, mən hətta ejakulyasiya, yəni boşala bilmirəm, bu aktlar məndə yoxdur və hətta olmamalıdır. Varsa da mən aseksuall deyiləm. Yəni ancaq belə də 2 məsələ var. Bunun əsas ortası ola bilməz deyə düşünürlər. Bunlar həm sıx məlumat kilidliyinə və təhsil və səyyə sistemində məsələn e, bu məsələlərə yer verilməməyindən qaynaqlanır. E, məsələn, libidodan danışırıqsa, libido fiziki bir prosesdir və demək olar ki, əksər insanların aseksual, aseksual, aseksual ayırd etmədən libidosu var və hətta aseksual fərdlərdə elə fərdlər var ki, onların libidosu belə deyək ki, aydınlaşdırdığımız normaldan daha yüksəkdir. Bu o demək deyil ki, o fərdlər masturbasiya edə bilməzlər və ya da masturbasiya eləndə onlar aseksual değillər artıq. Məsələn, bunlar məlumat kirliliyinə əmələ gəlir. Libido deyəndə onlar nəzərdə tuturlar ki, bunlar ə, libido bizim həyatımıza hər yerdə və seksə aid eləyir. Libido seks demək deyil. Libido ə, seksual spektrum demək deyil. Bunu izah eləmək lazımdır. Ən çox bu mövzulara qarşıtdırırlar. Bu mövzuların fərqini izah eləyə bilsək və libidonun sadəcə fiziki bizim bədənimizə xas bir proses olduğunu nəzərə alsaq və aseksuallığın bizim hisslərimizlə əlaqəli olduğunu nəzərə alsaq və öyrənsək, bu problemlər aradan qalxacaq. Nə bəhəmdə içində insanlar düşünürlər ki, aseksual fərdlər pornografiyaya izləyə bilməzlər, ornoqrafiyaya baxa bilməzlər və ya da pornografiyaya baxanda masturbasiya edə bilməzlər. Amma burdakı məsələ bilirsiz necədir? Biz masturbasiya məsələsinə ləla alanda nəyi düşünürüm? Masturbasiya etdiyini nəzərə elə almalıyıq. Bir fərdi mi düşünür? bir eee bir x nə düşünür nəyi düşünür həqiqətən də bunu nəzərə almaq lazımdır nəzərə almaya da bilərik çünki bu fərdi artıq öz identifikasiyasıdır öz individuallığıdır amma mövzunu dərinlən ələ alırıqsa yəni Masterbay və pornoqrafiya arasında əlaqə quran da bir insana sual verəndə ki, sən pornoqrafiyaya baxırsanmı, izləyirsənmi deyəndə, o əgər deyir ki, mən aseksuallam və izləyirəm. Səm şey deyilsə, sən necə seksualsan, buna baxa bilirsən axı. Təbii ki, etik məsələsini, pornoqrafiya etikliyə ayrı bir məsələdir. Biz o mövzuyə demirik. Burdakı məsələ mitlərdən danışırıq uh, və uh, pornoqrafiyada belə deyək ki, panoqrafiya izləyir amma nəyi nəzərdə tutub məsbət elədi və o nədən həzz aldığı nə onun xoşuna gəlir bəlkə estetik cazib etməsi oyanır Seksual zehmetmə deyil, orada estetik bir fərd görür və ona xoşuna gəlir, ona görə masturbasiya eləmək istəyir. Buna nəzər almaq lazımdır. İnsanlar təbii ki, bu mövzunu dərindən ələ almadığı üçün yanlışlıqlar olur və yenə də qeyd edirəm, burada əksində sosial münasibətlərin zəif olması, səhiyyə sistemində, ə, səhiyyə sistemində bu mövzuları ələ almadığı üçün belə problemlərlə üzləşə bilər, belə ayır seçkilərlə və diskriminasiyalarla üzləşə bilər. Ə də mənbərdə məni unutdum. Aseksual fərdlərin evlilik mövzusunda həssinə çox diskriminasiyə məruz qaldılar. Məsələn, elə aseksual belə deyək ki, siz hetero qadınlar var ki, əsasən onlar nəzər alıram. Təbii ki, evli olan queer fərdlər də var. Hansı ki, onlar məsələn öz həyatlarını daha rahat yaşamaq üçün və yaxud da məntiq evliliklər və yaxud da özlərini Ə, belə deyirlər öz kimliklərini gizlədirlər və həyat təcrübələri yaramamaqca onlar da evlənirlər və onların arasında da aseksual fərdlər var. Onlar evlənəndə belə deyək ki, çox belə ə, trigger edici bir ifadə olacaq. Bəlkə də həftənin 4 günü, bəlkə də hər günü onlar stimula məruz qalırlar. Məs onlar aseksual kimliklərimizlə tanımır. Onlar hətta uşaq dünyaya gətirirlər ə, və hətta övlad sahibolurlar, nə bilim, valideyn olurlar onlar belə məsələlərla qarşılaşırlar. Əgər biz təhsil sistemində və səhiyyə sistemində fərdlərin aseksual olduğunu, aseksual olma ə, olacağını da nəzərə alsaq, ə, belə problemlərlən qarşılaşmayardıq. Bütün bu problemlərin həlli çox sistematikdir. Təbii ki, siyasət burada çox önəmli rol oynayır. Biz təhsildə və ə, səhiyyədə inklüzivliyi nəzərə alsaq, siyasət olaraq bu inklüzivliyi nəzərə alsaq, bu problematiki məsələləri aradan qaldıra biləcəyimizi düşünürəm. Əlalaruza, sən qeyd etdin ki, aseksual şəxslər özü masturbasiya eləyir, pornoqrafiyaya baxır. Ə, yəni masturbasiyanı biz solo sex kimliyi desək, burada bir stereotip var ki, onu da qırmış olaraq, hansı ki, aseksuallar seks etmir. Hə, məncə burada həm o stereotipdə qırmış olduq ki, aseksual arasında seks yoxdur. Çox sağoluruz, sən də məsəl edəyin başqa əlavə bir məlumat, ə, bizə çatdırmaq istədiyin, aseksual icmaya çatdırmaq istədiyin əlavə bir məlumat varsa, buyur, zəhmət olmasa. A, çox gözəl vurğuladın. Razıyam. A, belə bir şey deyim ki, burada yenə də individuallığı nəzərə alırıq. Penetrasiya, bəzi aseksuallar penetrasiyalı seks qəbul edirlər. Bəzi aseksuallar ön sevişməni, masturbasiyanı hər şey seks say edirlər. Burada bir nevəsində individuallığa baxırıq, amma razıyam ki, seks edən aseksuallar da vardır və bu o demək deyil ki, onlar müəyyən təcəbbələri var deyə onlar aseksual sayılmırlar. Heç kəsə belə bir ə necə deyirlər heç kəsə belə bir barierə qoyula bilməz heç kəsin öz kimliyinə identifikasiyasına heç kim qarışa bilməz və onlar özlər necə rahat hiss eləyirsə biz özümüzü necə rahat hiss eləyirsə özümüzlə identifikasiya eləyə bilərik və burdan səsənirəm aseksuallara, qriyaseksuallara, demiseksuallara ə, tək deyilik, bəyt qədə qədər varıq Və düşünürəm ki, sadəcə məlumat kirliliyində boğuluruq. Əslində dünyamızın ən böyük problemidir. İcma fərq etmək sizin günümüzdə ən böyük problemlərimizdən biri məlumat kirliliyidir. Amma mən düşünürəm ki, buradan səsliyirəm ki, başda mənim olmaqla əlimizdən gəldiyi qədər bu məlumat kirliliyinlə savaşaq, bu məlumat kirliliyi ilə mübarizə aparaq və bunun üstəsindən gələrək öz görünürlüyümüzü qazanaq. Ə, və həyatımızı daha aydın, daha rahat bir şəkildə, daha rifahı yüksək bir şəkildə yaşaya biləcəyimizə inanmaq istəyirəm. Ə, və düşünürəm ki, bundan sonra biz qeyd elədiklərimizdən, məsələn, ə, sosial mediada daha çox çatımlıq vəsaitlə ilk elə bu podkastla başlayaq və bu ümid edirəm bu axarlı olar, davamlı olar. Öz təcrübələrimizi bölüşmək istəyən insanlar, hətta mənimlə istəsəz kontakta qura bilərsiniz. Öz təcrübələrimizi bölüşə biləcəyimiz bir platforma qurmaq üçün müəyyən müzakirələr apara bilərik. Biz özümüz öz addımlarımızı özümüz ata bilərik və mən istəyirəm ki, yəni hər şey bizim üçün bundan sonra daha yaxşı olsun. Hüquqlarımızı fərqində olaq və görünürlüyümüzü qazanaq. Təşəkkür edirəm. Çox sağ olun. Mənim üçün çox qədər bir podkast oldu və təcrübələrimi rahatlıkla bölüşdüyüm üçün, belə bir mühit yaratdığı üçün Ömərə və Qıbara təşəkkür edirəm. Mən də sənə təşəkkür edirəm gəldiyin və dəyərlı fikirlərini, təcrübələrini bizlə bölüşdüyün üçün. Hər kəsə xoş izləmələr, növbəti podkastda görüşənədək.